Ölkəmizlə bağlı daim qərəzli mövqedən çıxış edən Fransa'da bu istiqamətdə növbəti bədnam addım atılıb. Fransa Senatı Azərbaycana qarşı qərəzli qətnamə qəbul edib. Sənəddə 50-dən artıq dövlətin ərazisini işğal edən, sərvətini talayan, xalqları uzun illərdir əsarətdə saxlayan Fransanın törətdiyi vəhşiliklər deyil, Azərbaycanla bağlı heç əsası olmayan iddialar əksini tapır. Beynəlxalq hüququ heçə sayan demokratiya adı altında ikili siyasət yürüdən rəsmi Paris belə qətnamələr qəbul etmək əvəzinə yaxşı olardı ki, özünün də imza atdığı BMT və digər təşkilatların sənədlərini elə yerinə yetirsin. Rəsmi Paris, Fransa Senatının Azərbaycanın əleyhinə qəbul etdiyi qətnamə ilə özünü açıq şəkildə ifşa etdi. Bu bir layihədir. Türkiyənin köməyi və daimi iştirakı ilə Xəzər dənizinə dək uzanacaq yeni Osmanlı ərazisi yaratmaq. Zəngəzur dəhlizi ideyası da buradan qaynaqlanır. Azərbaycan ərazisi kəsilməzliyini həyata keçirmək istəyir. Pour cet espace-là. Turquie s'est achevé par un accord de cessez-le-feu sous l'égide russe. 2020-ci ildə Türkiyənin dəstəklədiyi Azərbaycanın Ermənistana müharibəsi Rusiyanın himayəsi ilə atəşkəsin imzalanması ilə başa çatdı. Rusiyanın Ukraynada müharibəyə başı qarışmasından istifadə edən Azərbaycan 2023-cü ildə Qarabağı bütünlüklə nəzarətinə keçirdi. Malheureusement, n'oublions pas que l'Arménie et l'Azerbaïdjan sont géographiquement très proches de la Russie et de l'Iran. Ermənistan Azərbaycanla paralel İran və Rusiya ilə də qonşudur. Bu ölkələr dünyanın bir çox regionunda münaqişələrdə iştirak edirlər. Cette guerre d'un jour a poussé l'Arménie à ratifier son adhésion. Fransalı parlamentarilər bu cür qərəzli və əsassız çıxışları ilə bir daha təsdiqlədilər ki, rəsmi Parisi heç də Ermənistan deyil. Regiondakı maraqları düşündürür. ATƏT-in Minsk qrupu iflasa uğrayıb tarixin arxivinə göndərildikdən sonra Parisin Cənubi Qafqazdan ayağı tamamilə kəsilib. Əsrlərdir müstəmləkə siyasəti yürütməklə ayrı-ayrı xalqları əsarətdə saxlayan, onların sərvətini talayan Fransa məkirli, irqçi, islamofob, anti-Azərbaycan planları Azərbaycandakı səfirliyində çalışdırdığı casus şəbəkəsi ilə ölkəmizə qarşı qərəzli kampaniya aparır. Məqsəd yenidən regiona ayaq açmaq, bölgənin zəngin sərvətlərindən faydalanmaqdır. Fransa senatında qəbul olunmuş qətnamə növbəti dəfə Fransa siyasi hakimiyyətinin Cənubi Qafqazda apardığı geosiyasi mübarizədə uduzduğunun göstəricisidir. Və istər Şərq Aralıq dənizində, istər Afrikada, istər dünyanın digər bölgələrində öz mövqelərini itirməklə davam edən Fransa, Cənubi Qafqazda Azərbaycan və Ermənistan arasında iki ölkə arasında münasibətlərin tənzimlənməsi prosesində iştirak etməklə Fransa üçün yeni maraq ərazisi əldə etmək fikrində idi. Fransa Senatının üzvü Natali Gule bildirib ki, təmsil etdiyi qurum belə bir qətnaməni ölkədəki erməni diasporuna xoş olmaq, onları sevindirmək üçün qəbul edib. Münasibətlərə xələl gətirən sənəd Fransanı Cənubi Qafqazda sülhün bərqərar olması kontekstində etibarı tərəfdaş kimi istisna edir. Əslində, Gulenin dedikləri məsələnin görünən tərəfidir. İkili siyasət yürüdən Fransanın əsas məqsədi regiondakı maraqlar olsa da, rəsmi Paris seçkilərdə erməni lobbisinin dəstəyindən asılı olduğunu da unutmur. Həm də artıq hər kəsə bəllidir ki, korrupsiya və rüşvətə bulaşan senatorların əsas gəlir mənbələrindən biri erməni lobbisidir. Fransa siyasi dairələrinin, Senat və Milli Assambleyanın birbaşa Yelisey sarayından aldığı təlimat əsasında atdığı addımlar Azərbaycanla Ermənistan arasında sülh gündəliyinin həyata keçirilməsinin qarşısını almağa və bölgədə vəziyyətin gərginləşdirilməsinə, yeni münaqişələrin yaranmasına xidmət edir. Fransanın son zamanlar Ermənistana silah-sursat satmaqla bu ölkədəki revanşist qüvvələri yenidən müharibəyə həvəsləndirməsi bunun əyani sübutudur. Parlamentarilərin də çıxışlarından bir daha aydın oldu ki, rəsmi Paris bölgə dövlətlərinin öz taleyini özlərinin həll etməsi ilə barışmır. Təbii ki, bu, Fransanın əsrlərdir yürütdüyü müstəmləkəçilik ideologiyasından qaynaqlanır. Başqa xalqların taleyi ilə oynamaq, onların sərvətini talamaq, rəsmi Parisin yürütdüyü siyasətin ana xəttini təşkil edir. Fransanın Azərbaycana qarşı son zamanlar artan kampaniyası, anti-Azərbaycan kampaniyası təəccüblü deyildir. Çünki Fransa 2020-ci il 44 günlük vətən müharibəsindən sonra və
23-cü il sentyabrda antiterror tədbirlərindən sonra ölkəmizin yeni yaratdığı reallığı qəbul edə bilmir, bunu həzm edə bilmir və vaxtilə Ermənistan üzərindən qanunsuz xunta rejiminin vasitəsilə əgər manipulyasiyalar edirdisə, indi artıq o şanslardan da məhrum olmuşdur. Yaxşı olardı ki, Azərbaycana qarşı açıq düşmənçilik siyasəti yürüdən Fransa ölkəsinin insanlıq, bəşəriyyət əleyhinə törətdiyi cinayətlərlə bağlı sənəd qəbul etsin. Əsrlərdir məzlum xalqlara yaşatdığı fəlakətlərə, müharibə cinayətlərinə, soyqırımlara, etnik və dini mənsubiyyətinə görə törətdiyi kütləvi qətliamlara görə beynəlxalq aləm qarşısında üzr istəsin. Tarixi ləkələri təmizləsin. Qoşulmama hərəkatının sədri kimi Fransız neokolonializmini ifşa edən rəsmi Bakı bəyan edib ki, bundan sonra da xalqların Fransanın zülmündən azad olunması istiqamətində prosesi dəstəkləyəcək. Bu isə təbii ki, Parisin maraqları ilə ziddiyyət təşkil etdiyindən xoşuna gəlmir. Bizim üçün Senatın qəbul etdiyi sənəd kağız parçasından başqa bir şey deyil. Sanksiyaların tətbiq olunacağı təqdirdə də uduzan Fransa olacaq. Paris bölgədə Azərbaycan kimi böyük ticarət tərəfdaşını itirməklə öz maraqlarına zərbə vuracaq. Bizim Avropada kifayət qədər ticarət tərəfdaşımız var ki, onlar ölkəmizlə əməkdaşlığı genişləndirmək arzusundadır. Südabə Cahangirli, Vüqar Ələsgərov, Pərviz Mustafayev, ASTV Xəbər.